Ama deyək ki, təhsil bu qədər bütün fakültelerin hamısının yanında bir dənə Rus sektoru, Rus bölməsi də var. Sovet dövründən qalma bir şeydir. Gedin qonşumuz Gürcistana, girin dükana və bir dənə şey istəyin. Görün, siz nə bilim Rusça soruşanda sizə cavab verəcəklər. Mən demirəm, bu normal şeydir. Amma millət öz seysiyyətini, öz ləyaqətini başqa necə qorusun? Görürsən ki, sən bugün Bakının restoranlarında, küçədə, bazarda, girin mərkəz şeylərdə. Bizim qadınlarımız uşağı ilə elə danışır ki, bilmirsən, mən yazmışdım bir yazımda, bir uşaq dayanıb anası ilə kitab dükkanında. Anası ilə danışır, anası bundan Rusça danışır. Anası uzaqlaşdı o tərəfə, dedim, qızım, neçədə oxuyursan? Dedi, Rusça, 4-cü sinifdə, 3-cü. Dedim, niyə ana dilində danışmırsan? Azərbaycanlısan, dedi, Azərbaycanlıyam. Niyə Azərbaycan dilində, ana dilində danışmırsan? Dedi, mən Azərbaycan dilini sevmirəm. Əssalam. Bitti bu. Sevdirməyiblər. Bu bitti, bu uşağı məhvidir. Bu vətəndaş kimi məhvidir. Sən bu uşağa 4-cü sınıfda oxuyursan, buna öz ana dilinə nifrət öyrətmirsən. Dilini sevdirmir. Oxusun başqa dildə cəhənnəm. Sən öz dilindən nifrətini yaxşılamırsan bura. Özü Sabir mənim, bu Rus bölmələrini oxuyanlar bunlarda necə təbliğat o maşını necə işləyibsə, bunlar məsələn universitetləri bitirən, Rus bölmələrini bitirənlər. Bunlar bu təbliğatı aparırlar, özü də belə sevə-sevə, həvəslə deyirlər və təkidlə deyirlər ki, Rus sektorlarında müəllimlər də gözəldir, müəllimlər də güclüdür. O səviyyə fərqi var. Səviyyə böyükdür, səviyyə yüksəkdir. Və bəzən məsələn heç o bölmələrdə oxumayanlarda deyir ki, mən Rus bölməsini bitirmişəm. Yəni bunu bir səviyyəli bir adam kimi baxsınlar. Yəni bu təbliğat maşını elə işləyib ki, bu gün də hələ onu davam elətdirirlər. Məsələn mən institutda oxuyanda mən Rus dərslərinə, Rus dili dərslərinə girmirdim. Və gördüm məni universitetdən qovacaqlar. Ondan sonra bir günləri dərsdən sonra girdim. Eldar müəllim, buradan salamlarımı yetirirəm. Hal-hazırda prorektordur. Dedi, sən niyə dərsə girmirsən? Dedim, Eldar müəllim, mən Rus dilini sevmirəm. Dedim, niyə? Dedim, özüm də bilmirəm. Sən də maksimalist olmuşsun da. Çox dəhşətlidir. Məndə bu bir xəstəlik anormal vəziyyətdə olub. Məsələn, bizim qrupda biri Rusça danışan kimi mən birbaşa əlbəyaxa savaşa çıxırdım. Sonra məsələn, mən hər dəfə aeroportlarda, Moskvada, həmişə mənim başım bəla çəkir. Dilimi dinç qoymuram. Nəsə, bir söz, bir haqqın tərəfindən bir şey deyirəm. O mənada Sabir müəllim danışdı, mən doğrudan elə bil ki, onları yaşayıram, bu danışdıqca. Bu təbliğatı biraz doğrudan da, məsələn, bizim də ailədə var, bizim də nəsildə var, Rus bölmələrini bitirənlər var. Onlarla mən bəzi məqamlarda heç cürə anlaşa bilmirəm, məsələn. Uşaqlara da məsələn o təbliğat gedir, yeri gələndə nəvələrə də təsir eləyir, gələcək nəsillərə də təsir eləyir. Ancaq hələ bu təbliğat daha güclüdür, nəinki Sabir müəllimin təbliğatı. İnşallah. Sabir müəllim elə bil ki, bu məsələdə tək başınadır. Efirin təsir qüvvəsi çox böyükdür. Sabir müəllim bir məqama toxundur, dedi, hamı elə bil ki, mən sevmirəm. Doğrudan onu da elə ötürüblər insanlara ki, sevmədiyi üçün belə deyir, amma əslində mahiyyət başqadır. Gəlin, bu fikirdən çıxış edək, Sabir müəllim. Mənim Rusiyadan kifayət qədər dostlarım var, kitablarım çevrilib, şeylərim çevrilib. Yox, sizin söyləmək istədiyiniz başqa şeylərdir, biz onları başa düşdük, Sabir müəllim. Deyirəm, gəlin, bu fikirdən də çıxış edək. Bax, Məhəmməd Əmin Rəsulzadə bir vaxtlar nə deyirdi? İnsanlara hürriyyət, millətlərə istiqlal deməklə yanaşı, həm də müasirləşməyə də zəruri hesab edirdi. Xaş edirəm, mənə cavab verin. Siz o müasirləşmək deyəndə nələri nəzərdə tutuldu? Müasirləşmə deyəndə onlar onu nəzərdə... Niyə bugün o müasirliklə yanaşı, bugün yanlış təsəvvürlər var? Bəlkə Məhəmməd Əmin Rəsulzadə deyildi, Əhməd Ağaoğlu idi, Əli bəy Hüseynzadə idi. Bunlar hamısı çağdaşdıq deyəndə. O bayrağımızda bir qırmızı rəng var. Bəzilər bunu deyir ki, güya deyək ki, Avropalaşma yox. Onlar çağdaşlıq nəzərdə tuturdular. Qərb mədəniyyəti deyəndə bu yaşam tərzi. Yəni bizim bugün yaşayış tərzimiz şübhəsiz ki, Pakistanın, Əfqanistanın, hətta İranın yaşayış tərzi deyil. Biz Avropa yaşayış tərzinə uyğundur bizim həyatımız. Evimizin mebelindən tutmuş, əşyalardan tutmuş, geyimimizə qədər. Biz Avropanın bir parçasıyıq. Bunu nəzərdə tuturdular. Və bu artıq olub Azərbaycanda. Çağdaşlıq deyəndə çağdaş düşüncə, çağdaş mədəniyyət, bu mədəniyyət Avropanın aşığı olmaq demək deyil. Bugün həmin çağdaş mədəniyyət Yaponiyada da var, Çində də var və çağdaş sivilizasiya, çağdaş
deyək ki, texnologiya evimizə gəlsin, məişətimizə gəlsin. Amma bu çağdaşlığın içində həm də özünü qorumaq. Avropanın çağdaşlığı nədir? Avropa bəzən biz millətçilik deyəndə deyirlər, bu Avropa dünya şeyə qloballaşmaya gedir, siz milliləşmədən danışırsınız. Avropa milliləşməsini 100 il, 200 il bundan əvvəl keçib. Keçib və çox ciddi sərhədlər qoyub. Bu sərhədləri heç kim keçə bilməz. Çağdaşlıq heç vaxt bir fransızı bir ingilisə çevirmir. Çağdaşlıq heç vaxt bir almanı deyək ki, məcbur eləmir gedib ingilis məktəbində oxusun. Doğrudur. Öz məktəbində oxuyur, amma ingilisə də bilir. Avropa xalqları bir-birini, dillərini də bilirlər. Çox da saygı ilə yanaşırlar. Biz başqasını öyrənək, Avropanı öyrənək deyəndə elə bilirik ki, özümüzü atmalıyıq bir kənara, özümüz onu öyrənməliyik. Bunlar başqa Rus dilini öyrənək, Rus məktəbində oxuyaq deyəndə elə bilirlər ki, mən bu qədər etiraz eləməzdim. Əgər o Rus dilində oxuyan uşaqlar, o Rus məktəbləri Azərbaycan dilini deyək olmasa normal öyrətsəydilər. Azərbaycan dərsi keçilir orada. Bir kənar dərs kimi, çox da vacib deyil. Heç ona belə çox da əhəmiyyət vermirlər. Ona görə də yəni başqasını öyrənmək, müasirlik, ənənədən, köşkdən qopmaq deyil. Dünyanın ən müasir millətlərindən biri ingilisdir, düzdürmü? İngilis qədər də mühafizəkar bir xalq yoxdur. Çox vacibdir, bəli. Çünki bütün o köhnə olanların hamısını qoruyur. Çünki ən müasir şeylərin çoxunun kökü ən qədimdədir. Bugün dünya gedir, fırlanır, yenə qayıdır ənəniyə. Hər halda fikirlərinizə qüvvət olaraq deyirik ki, tarixin bütün zamanlar üçün keçərli bir dərsi var. Hə, qardaş müəllim, bizim uşaqlar hansı mühitdə böyüyəcəklər, necə bir ölkənin vətəndaşı olacaqlar. Hər halda bütün bunlara nail olmaq olar. Yenə də bu fikirlə ki, yüksək bir mədəniyyətlə hər şeyi nizamlamaq olar. Gəlin ədəbiyyata gələk bir balaca. Biraz yumuşaldıq. Ümitsiz deyil, bilirsiniz nə cürdür. Ümitsiz o mənədə ki, mən Bakıya gələndə kənddən, mən də bütün Rus ədəbiyyatını çox sərbəst və orijinaldan oxuyuram. Dünya ədəbiyyatında bir hissəsini. Rus dili o mənimdə yardımçımızdır. Amma mən bunu kətdə Azərbaycanca oxuyub, sonra gəlib burada heç Rus dili müəllim də yoxdur. Burada oxuduğum və bəs elədi bizə. İndi bilirsiniz, dünya ayrı bir istiqamətdə gedir. İstər istəməz dünya balacalaşır və bir-birimizi öyrənməliyik, bir-birimizi dünya bir-birinə qapılar açılır. Amma bununla yanaşı hər bir xalq öz simasını qorumalıdır. Əslində, millətin özünü itirməyi Allahın da qanunlarına ziddir və dünya da kasıblaşır əgər millətlər bir-birini itirsə. Bu işdə şübhəsiz ədəbiyyatın öz yolu var, yeri var. Özümüzü özgələşdirməyək bir sözlə, Sabir müəllim. Gəlin, sevdiyiniz bir poeziya nümunəsini dinləyək hal-hazırda. Və Ağdaş müəllimi dinləyək, daha sonra ikinci hissəyə qədəmimizi qoyaq, olar mı? Bax, siz çox ümitsiz şeylərdən danışdıq, amma Sovet dövründə Azərbaycanda, deyək ki, Bakıda, küçələrdə, üzr istəyirəm, kətdən gələnlərə çuşqa deyirdilər. Bu, Bakının ruhu elə idi. Və o Rus məktəblərini elə orada oxuyanlar və s. Amma bu, millətin ruhunu o çuşqalar yaşadır, yaşatdı. Millətin, yəni bu Azərbaycan deyilən bir... Nə qədər də kəskin olsa həqiqət yaradır. Yəni, kimdir ona qalsa, bizim bütün böyüklərimiz o kətlərdən, o əyalətlərdən çıxmış adamlardır. Hər özbəyin götürdü, sabır məlum çıxışdan sonra. Amma, yəni demək istəyirəm ki, yenə o mədəniyyətdə lazımdır, qəlbdə lazımdır, öyrənməliyik, Rus dildə, İngilis dildə hamısına saygımız var. Qonşuyuq biz Rusiya ilə, indi Azərbaycanın apardığı siyasəti mən çox bəyənirəm, çünki bu qonşuluq daimidir, heç yerə qaça bilmərik və böyük bazardır, böyük iqtisadiyyatı var, böyük təsir gücü var dünyada. Bu çox vacibdir, ondan xoş, gözəl ünsiyyət və bizi təhlükə də başımızın altındadır, Ermənistanda Rus qoşunları var və s. Amma bununla yanaşı, sən özünü nə qədər öz ləyaqətinə hörmət eləyərsənsə, o qədər də kənar adamlar sənə hörmət eləyir. Doğrudur.